ağlamakla derde çare tapılmaz. Torpak baslanda gözdemek olmaz. Kıyamete şehit kisası kalmaz. Çetin günler geldi gider ötendi. Burun oz bizim vətəndir. Göy quşağı salır günün ziyası. Gür çiçek kokuyor temiz havası. Cennet mekan min bir derdin davası. Dağın yarışığı dumandır, kendir. Burun oz bizim vətəndir. Haylasan qayalar əks edər səsi. İnsana ruh verer gür şelalesi. Kulakların zincirmesi, neşesi. Unudum, yaddan çıkmır nedendi. Vurulun oyuzu bizim vətəndir. Bir yanı göyçədi, bir yanı laçın. Silaha sarılıb yurda yol açın. Köçkünlərə müjdə verməyə qaçın. Deyin ki, baslan qar düşməndi. Vurulun oyuzu bizim vətəndir.